Kaos, anarhiya, özbaşınalıq, hərcməcilik, talançılıq hökm sürürdü. Kətlər işğal altında düşürdü. Xalq cəbhəsi müsavat hakimiyyəti Ermənistana benzin satırdı. Özləri də bunu etiraf etmişdilər. Bu video materiallar, kadrlar var. Özləri də etiraf eləmişdilər ki, özləri bu həyənətin içindədir. Kömür çıxana dağılır. Xarici iqtisadi əlaqələrdən dağılır. Nə bilim, benzin nə satılır, yanacaq satılır, respublikadan dağıdılır. O günə bu respublika gəlib çatıb ki, bax burada oturan bəylərin və xanımların və mənim hesabımı, o günə gəlib ki, Azərbaycanın bəzi yerlərində, rayonlarında benzin tapılmır. Aman Ermənistan, Azərbaycan benzin aparılır, satılır, özləri külü pulmur.